Bu il müxtəlif istiqamətli 10 pilot peşə təhsil müəssisəsinin fəaliyyətə başlaması nəzərdə tutulub. Prezident İlham Əliyevin iştirakı ilə ötən il açılışı olan sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində isə yeni təlim prosesinə başlanılıb. Beynəlxalq təhsil standartlarına əsaslanan qlobal sənaye üçün kadr hazırlığını həyata keçirən mərkəzdə bu ildən ixtisasların sayı da artırılacaq. Daha ətraflı əməkdaşımız Nuray Mustafa danışacaq. Mərkəz hər cür müasir avadanlıqlarla təchiz edilib. Burada yeni ildə modul tipli təlim prosesinə başlanılacaq. Təlim prosesində seçimlər isə əvvəlcədən müəyyən olunan 18 ixtisas profili üzrə tələbələrin seçimləri əsasında həyata keçirəcək. Təlim prosesi 3 ay müddətinə davam edəcək. 2019-2020-ci tədris ili ərzində sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzində tələbələrə müxtəlif qısa müddətli kurslar təklif olunur. Təlim prosesi həftədə 2 dəfə 2 saat olmaqla aparılır. Təhsil Nazirliyi və Koreya Respublikası arasında imzalanan saziş əsasında 2016-cı ildə yaradılan mərkəz 25-dən çox xarici və yerli şirkətlə əməkdaşlıq edir. Beynəlxalq təcrübənin ölkəmizdə tətbiqində əsas məqsəd biznes şirkətlərinin inteqrasiya prosesinə cəlb edilməsidir. Sənaye və innovasiyalar üzrə Bakı Dövlət Peşə Təhsili Mərkəzində müəyyən tərəfdaşlıq əsasında ikili sertifikasiya proqramları da nəzərdə tutulub. Burada ixtisaslardan asılı olaraq biznes şirkətlərlə birgə hazırlanmış materiallar əsasında ikili sertifikasiya nəzərdə tutulub, cari tədris ilində də tətbiq olunması planlaşdırılır. Peşə Təhsil Mərkəzi hazırda beynəlxalq iki şirkətin akademiyası ilə əməkdaşlıq edir. Mərkəzlə nəzdində olan Cisco Şəbəkə Akademiyası arasında anlaşma memorandumu imzalanıb. Akademiyada təlim kursları iştirakçılara şəbəkə inzibatçılığı sahəsində başlanğıc və yüksək səviyyəli biliklərin öyrədilməsi ilə yanaşı, onlara karyera qurmaq və mövcud karyeralarında yüksəlmək üçün geniş imkanlar yaradacaq. Növbəti tədris ilindən həm əməkdaşlıq qurulan şirkətlərin sayı artırılacaq, həm də tərtib olunan tədris və kurikulum üzrə yeni planlar həyata keçiriləcək. Hazırda tədris olunan 8 ixtisasa yeni fənlərin də əlavə olunmasına başlanılır. Bu ixtisaslar əsasən kiber təhlükəsizlik sahəsini əhatə edəcək. Hal-hazırda bu akademiyada bir sıra İKT sahəsində tədrislər keçirilir. Əsasən bu şəbəkə texnologiyaları sahəsidir, informasiya təhlükəsizliyi sahəsidir və proqramlaşdırma sahəsidir. Tələbələr bu sahələr üzrə bilik aldıqdan sonra həmən kurs üzrə lokal sertifikat alacaqlar, beynəlxalq imtahanı hazırlaşıb onun sertifikatını ala biləcəklər və bu sertifikat alan və biliyi olan tələbələrin işlə təmin olunması daha da asan olacaq. Burada təhsil alanlara avtomobilə texniki xidmət, həmçinin informasiya kommunikasiya texnologiyalarının yenilikləri əsasında formalaşan modellər öyrədilir. Tədris prosesini isə Koreyada təlim keçən ixtisaslı mütəxəssislər aparır. Avtomobil ixtisasında 3 qrup mövcuddur ki, hər qrupda 20 tələbə təhsil alır, ümumilikdə avtomobil ixtisasında 60 tələbə təhsil alır. Təhsilimiz, tədris prosesi ümumiyyətlə 70-in 30 gedir ki, 30% nəzəri, 70% praktika üzərində qurulmuşdur. Bizim hal-hazırda burada olduğumuz emalatxanadır ki, burada biz tələbələrə praktiki təlimlər və eyni zamanda təmir işləri gördürürük. Təhsilini başa vuran tələbələr üçün davamlı təhsil və geniş iş imkanları yaradılacaq. Onlar öz ixtisaslarını praktiki şəkildə reallaşdırmaq bacarıqları və vərdişlərinə yiyələnəcəklər. Bugünə qədər mən taxta birləşmələrini öyrənmişəm. Ondan əlavə AutoCAD proqramında çerçöv çəkməyi, SketchUp proqramında isə həmin bu evin modelləşməsini öyrənmişəm. Skamyalarda nümunə olaraq bir nümunə gəldi. O nümunəyə əsasən biz də tələbələr az müddətdə onu mənimsədik. Mənimsədikdən sonra onu icrasına başladıq. Belə bir skamyamızı yığdıq. İnsan əli dəymədən, insan köməyi olmadan avtomatik şəkildə kompüterdən bütün proqramlar yığılır və avtomatik şəkildə idarə olunur. 2018-ci ildə regionlarda və Bakıda fəaliyyət göstərən 55 peşə təhsil müəssisəsinin bazasında 24 dövlət peşə təhsil mərkəzi yaradılıb. Daha iki mərkəzin isə yaradılması nəzərdə tutulub. 2020-ci ildə müxtəlif istiqamətli 10 pilot peşə təhsil müəssisəsinin qurulması planlaşdırılır. Bütün bunlar isə peşə təhsil sahəsinə birbaşa müsbət təsir göstərməklə özünü gələcəkdə müxtəlif sahədə mütəxəssis kimi sınamaq istəyənlərə geniş imkanlar açır. Nuray Mustafa, Urfan Əliyev, xəbərlər.